Mən istəyirəm ki, böyüyəndə... Qızım, həkim olsun. Mən istəyirəm ki, böyüyəndə... Oğlum, hüquqşünas olsun. Mən istəyirəm ki, böyüyəndə... Qızım, müəllimə olsun. Sevilərək seçilmiş peşə uğurlu gələcəyin təminatıdır. Övladının seçiminə qarşı çıxma. Yanında ol. Mən istəyirəm ki, böyüyəndə astrofizik olum. NASA-da işləyib, digər planetləri öyrənim. Mən istəyirəm ki, böyüyəndə arxeoloq olum. Tanınmayan sivilizasiyaları kəşf edeyim. Mən istəyirəm ki, böyüyəndə modelyer olum. Milanda öz moda sərgimi təşkil edeyim.